Kuşun itirib yıxılmışdı orada. Deyir, Müslümanlar da artık kaçırlar, sahabalar kaçır. Peygamber mənə deyir ki, Ali, həmlə elə məni qoru. Həzrət Ali deyir ki, necə həmlə eləyirəm. Onu şurada da, başqa yerdə də var. İmam Ali özü danışır. Deyir, yanımıza gəlir ki, Uhud'da deyir, bir nəfəri öldürmüşdüz. Onun bir qulamı vardı, qulu var idi, zənci idi, qulu vardı. Və həmən qulun başı məccidin günbəzinə bənzirdi. Bu sözdür, amma İmam Əlinin sözləridir. Ha. Fikir, mübaləğədir, düzdür. Məccidin günbəzi boyda baş olmaz. Yəni, o qədər böyükdi. Həzrət Əlinin sözlə bax, deyir, o elə nəhərə çəkdi ki, onun ağası öləndə elə nəhərə çəkdi ki, siz hamınız səhabələr Uhud dağına onun nəhərəsindən qaçdınız. Və o zamanda Peyğəmbər mənə dedi, Əli həmlə elə, onun məccidin günbəzinə bənziyən başın bir zərbə ilə iki yerə bölmədinmi? Dəstə-dəstə hücum çəkirlər Həzrət Əli. Qırmızı ilə, qalxanı ilə, qolu ilə, əli ilə, bədəni ilə Peyğəmbəri qoruyur Həzrət Əli. Qıxdan yuxarı yara aldı Həzrət Əli həmən döyüşdə, o döyüşündə. Amma Peyğəmbəri sağlam çıxartdı Uhud dağına, çıxartdı onların arasından. İndi döyüş qurtarıb artıq, kafirlər də çəkiliblər. Peyğəmbər sələvatullah dedi ki, mənim əmimdən mənə bir xəbər verin. Səhabələrdən biri dedi ki, mən onun yerini bilirəm. Dedi, Həzrət Əliyə dedi ki, get əmrə bax ki, Həzrət Əli aleyhissalam gəldi həmin səhabə ilə gördü, aman Allah. Həzrəti Həmzənin ciyəri çıxarılı, Muaviyyənin anası, Əbu Süfyanın arvadı Hind, ciyəri çeynəyib. Və Həzrət Həmzənin qulağını kəsib, burnunu kəsib, əlini kəsib, ayağını kəsib. İndi Peyğəmbər sallallahu əleyhi və aleyhi bu əziz əmisi bu halda görəndə nə hala düşər? Və bunu deyirəm axırıncı sözüm, yadınızda qalsın. Kim sizdən dəlil istəsə ki, niyə İmam Hüseynə sinə vurulsun? Çox illərdə, sonradan yaranır, yadınızda qalsın. Əhl-i sünnə kitablarından inşallah mən bunun sənədini də, səhifəsini də sizə deyərəm. İndi yadımda dur, deyərəm sizə. Uhud dövüşündə xəbər çatdı Mədiniyə ki, Peyğəmbər öldürülür. Mədinə cəmaati, arvadlı kişilik qaçdılar, gəldilər Uhud dağına. Gördülər ki, yox, Peyğəmbər yaralanıb, amma sağdır. Həzrət Həmzə şəhid olub və digər 70-dən yuxarı şəhid vermişdir. Peyğəmbər tarix belə yazır. Peyğəmbər salavatullah Həmzə başda olmaqla Uhud şəhidlərin dəfn elədi və bir tarixdə görmüşəm Həzrəti Həmzə üçün 70 təkbirlə namaz qılıb Həzrət Həmzə. Müsəlmanın namazı tək təkbirdir. Namazı qılıb dəfn elədilər, qulaq az. Mədinə cəmaati, qadınlı kişili iki sırıya düzüldülər. Ortada Peyğəmbər sinə vura-vura Uhud dağından Mədinəyə gəldi. Bidətdir sinə vurma indi, sizə an verirəm Allaha, yoxsa sünnət. İlk dəfə Uhud döyüşündə Mədinə cəmaati dəfindən sonra iki sıra düzüldülər, ortada Peyğəmbər olan arasında sinə vura-vura oradan gəldilər Mədinə. Allahın və rəzətinə cəlalinə, Allah Taala İslamı və müsəlmanları əziz eləsin. İslam düşmənlərini zəlil-i xar eləsin. Həzrəti Həmzənin və onun qardaşı oğlu Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və Həzrəti Əmir Əmmun əleyhissalamın və digər məsumlarımızın şəfaati dünya və ahirətdə bizimlə bircə olsun inşallah. Allah onların dünyada ziyarətin ahirətdə şəfaati bizə nəsib eləsin. Bir daha məclis təşkilatçılarına və iştirakçılarına dərin minnətdarlığımızı bildiririk. Allah razı olsun. Allah Taala dünya və ahirətdə Həzrəti Həmzəyə xatir İslamı və müsəlmanları hər yerdə əziz eləsin. Amin. Allah razı olsun. Salavat çəkin.